Azerbaycan-Ermənistan sərhədində biz söz sahibiyik. Bu təbidir. Və bundan sonra da söz sahibi olacağıq. Ona görə bu məsələ ilə bağlı bəzən hansı xarici idarələrdə də qeyri-adekvat fikirlər səsləndirilir. Buna ehtiyac yoxdur. Biz harada lazım bilmişiksə orada da durmuşuq və geçsinlər, necə deyərlər, su içsinlər, əgər kimisə bu narahat edir, kimisə əgər əsəbləşir. Növbəti mif onların güya dırnaqarası sərkərdələri ilə də bağlı idi. Güya ki, Ermənistanda belə görkəmli generallar, sərkərdələr var ki, onlar istənilən hərbi vəzifəni yerinə yetirə bilərlər. Biz gördük ki, onların generalları uğrudur, tuşolqa satandır. Onların sərkərdələri də qorxaqdılar, fəraridirlər. Kaçeryan, Sarkisyan, Xocalı cəlladları, Ohanyan müharibə zamanı Qarabağa soxulmuşdular. Oradaydılar. Amma görəndə ki, müzəffər Azərbaycan ordusu öz torpaqlarını qəhrəmancasına azad edir, qaçdılar, gizləndilər. Soruşmaq lazımdır onlardan. Nəyə görə çıxdılar oradan? Onlar Xankəndidə idilər. Üçü də. Niyə qaçmısınız? Niyə gizlənmisiniz? Mən demişəm, bir də deyirəm, o dəmir dümürləri çıxardın. Onları atın zibil yeşiyinə. Siz fərarisiniz, qorxaqsınız. Biz sizi məhv eləmişik. Keçmiş müdafiə naziri, hansı ki, Xocalı qətliamında, soyqırımında ən fəal rollardan birini oynayan Şuşadan güclə canını qurtardı. Son anda canını qurtardı. Doğuşan kimi qaçmışdı. Biz onları məhv eləmişik. Onların dırnaqarası qəhrəmanlarını, arsaq olmayan arsaq qəhrəmanlarını məhv eləmişik. Və onlar bu damğa ilə əbədi yaşayacaqlar. Fərarilər, satqınlar, cəlladlar, qorxaqlar. Onlar ancaq əli yalın əhali ilə müharibə apara bilərlər.